Salam. Bugün qısa cavablar bölməsinin, yəni so do, I nice do, I bölməsinin testlərini yazmağı, dərsi daha aydın anlamam 5 dənə əsas hissəsini, yəni 5 qızıl qaydasını sizə açıqlayacağam. Birinci olaraq nəyə fikir verməliyik? Əgər ki, qısa cavab testini ediriksə. Ən birinci fikir verəcəyimiz şey cümlə təsdiqdədir, yoxsa inkardadır hissəsidir. Cümlə təsdiqdədir yoxsa inkarda? Bir dənə yadda saxlamalısınız ki, cümlədə onsuz da not varsa bu inkarda açıq-açıq görünür onsuz da o heç. Never, hardly, scarcely, scarcely tipli sözlər vardısa, zaten bu cümlə yenə inkardadır. Çünki never, hardly, scarcely bunlar özləri de inkarlıq bildirir. Yəni siz cümlədə not görməsəz belə biləsiniz ki, bu cümlə inkar cümləsidir, əgər bu tip sözlər vardısa. Və yaxud da inkar əvəz işləri vardısa, yəni no, nobody, no-nun törəmələri, yəni nice, özü, fərqi yoxdur. Demək bu cümlə nə sayılır? İnkar sayılır. Birinci nəyə diqqət edirik? Cümlə inkardadır yoxsa təsdiqdədir? Sonra diqqət eləyəcəyimiz şey, cümlə inkardadırsa, tutaq ki, cümləyə baxdım, inkardadır cümlə. Cümlə inkardadırsa, həmin cümlənin qısa cavabı ya nor-la başlayar, ya da nice ilə başlayar. Yox, cümlə təsdiqdədir. Tutaq ki, gördüm ki, cümlə təsdiqdədir. Təsdiqdədirsə, so ilə başlamalıdır. Net olaraq. Demək, diqqət eləyəcəyimiz şeylərdən biri nə oldu? İnkardırsa, nice, nor-la başlayacaq. Təsdiqçə so ilə başlayacaq. Birinci başlanğıclardan taparsınız. Sonra əlavə olaraq bilməlisiniz ki, burada nice nor ya da nor nice bir de so. Bunlardan sonra köməkçi feil gəlməlidir. Mübtədə ya da əsas feil olmaz. Nə gələcək? Köməkçi feil gələcək. Bu belə. Sonra üçüncü diqqət eləməli olduğu şey nədir? Tutaq ki, cümləni gördüm ki, cümlə təsdiq cümləsidir. Təsdiq cümləsində deməli, təsdiq cümləsinin sonunda to işlənəcək. Təsdiq cümləsinin ortasında also işlənəcək. To also təsdiq cümləsində işlənir. Əgər sizə inkar cümləsi verib, variantlarda yəni inkar cümləsində also to veribsə, demək bu nədir? Səhvdir. Yox, inkar cümləsi veribsə, inkar cümləsində də inkar cümləsinin sonunda is işlənir. Baxın, demirəm, amma inkar eləyir. Is inkar cümləsinin sonunda işlənir. Bir də bu is ilə bağlı bir şey də deyim sizə. Əgər ki cümləm inkar cümləsidir və mən variantlarda is ilə bağlı bir şey axtarım. Is ilə başlamaz. İnkar cümləsinin qısa cavabı is ilə başlamaz. Is sadəcə inkar cümləsinin sonunda işlənir. Ümidvaram ki bu hissə aydındır. Sonra əlavə olaraq növbəti hissədə diqqət eləməli olduğunuz şey odur ki, but veribsə əgər sizə qısa cavablarda but-dan da istifadə olunur. But veribsə, əgər əvvəlki cümləm təsdiqdirsə, mən but-dan sonra inkarda verəcəm. Əvvəlki cümləm inkardadırsa, but-dan sonra təsdiqdə olacaq. Çünki demişdik, but olanda bir tərəf təsdiq, bir tərəf inkar olur da axı. Artıq zidd olmalıdır. Yəni, mənə əgər verilən cümlə təsdiqdirsə, mən avtomatik olaraq but veribsə, inkarda seçməliyim. Ümidvaram ki, aydın oldu. Bu belə. Növbəti əlavə olaraq nə deyəcəkdim? Aizəni, olsunu, tunu qeyd etdik. Beşinci əsas qaydamız, qızıl qaydamız odur ki, beşinci olaraq bunu qeyd eləyə bilərik ki, cümlənin zamanına, cümlədə işlənəcək köməkçi feilə diqqət eləmək lazımdır. Məsələn, tubinin forması verib, əmizar veribsə, mən də variantlarda əmizar axtarmalıyam köməkçi feil olaraq. İnciqeyri mənə zamanda feil veribsə, mən dudaz axtarmalıyam. İnciqeyri mənə zamanı, çünki sual və inkarı dudazla düzəlir, düzdür. Və yaxud da have to, has to tipli sözlər veribsə, dudaz istifadə edəcəm. Niyə? Çünki have-dən sonra peyçi formasında feil gələrsə, özü köməkçi feil olar. Have to da to. Peyçi formasında feil deyil. Avtomatik olaraq mən bilirəm ki, artıq burada do, does, did istifadə eləməliyəm zamanına görə. Keçmiş zamanda veribsə, did köməkçi feilindən istifadə edəcəm. Qısaca, köməkçi feil zamana diqqət eləmək lazımdır. Bir qayda olaraq. Beşinci qaydamız nə oldu? Köməkçi feil. Əsas məsələmiz bu olmuş olur. İndi məsələn bir dənə cümlə yazaq. Deyirəm ki, I yazmayayım, she yazım. She cut her hair. O saçını kəsdi. Düzdür. Aha, yazmışam cümlə. Deyirəm, bu cümlənin qısa cavabını tapaq. Birinci diqqət eləyəcəyim şey nə idi? Cümlə inkardır, yoxsa təsdiqdir? Baxıram, cümlə təsdiqdir. Not falan da yoxdur. Demək, qısa cavabını da təsdiqdə verəcəm. Birincini elədim. Demək, təsdiqdir tapdıq. Təsdiqcə nə ilə başlayacaq? İkidə qeyd elədiyimiz so ilə başlamalıdır.
Onda so ilə başladıram. Sonra dedim ki, köməkçi feil gəlməlidir. İndi baxaq görək, burada köməkçi feilim nə olmalıdır bunlardan sonra? Baxsam, cut kəsmək feili hansı zamandadır? Cut, cut, cut. Hər üç formada eyni olur. İnki zamanda da, keçmiş zamanda da. Əgər mən inki zamanda versəydim, she üçüncü şəxsin təkididir, cut-ın sonuna s artırardım. Yəni, she cuts her hair olardı. Amma artırmamışam s, düzdür. Demək, bu hansı zamandadır onda? Keçmiş zamanda. Keçmiş zamanda köməkçi feilim nə olurdu? Did olurdu, düzdür mü? Bunu qoydum. So did my friend yazdım məsələn. My friend to. Aha, mənim dostum da belə etdi məsələn. Təsdiq cümləsi deyil, sonunda to işlədə bilərəm. Ya da əvvəl ortasında olsa işlədə bilərəm. Isə isə inkar cümləsinin sonunda işlər dedik. But versəydim, əksini yazardım. Məsələn, yazmışam ki, tutaq ki, but. But olanda özdə söz sırası pozulmamalıdır. Mübtədə plus eləcəcək. My friend didn't deyəcəm. Niyə? Çünki üstdəki cümləm nə idi? Təsdiqdəydi axı, düzdür. Bu birisini nədə verəcəm? İnkarda verəcəm. But onda bir tərəf təsdiq, bir tərəf inkarda olurdu. Bir də but-dan sonra but, bax, bu nor aizə soda qeyd eləməmişəm də, düzdür, but-ı. But olanda mübtədə plus xəbər gəlməlidir. Köməkçi feil gəlməz but-dan sonra. Bunlara diqqət etməliyik. Rahat bir şəkildə tapmış oluruq. Ümidvaram ki, bu 5 qayda sizin köməyinizə çox çatar. Videonu bəyənsəz, like etməyi, kanala abunə olmağı, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi unutmayın. Sağ olun.